Sensiz itip yolum, sönüp ulduzum. Sensiz tamı yoktu çöreğin, duzum. Bir gün ayrılığın illerden uzun. Dayan, yoxluğunla yoxlama məni. Yetim uşaq kimi qəhərlənmişəm. Qəm əkib qüssədən bəhərlənmişəm. Sensiz hər baxışdan zəhərlənmişəm. Səni də öldürürəm. Qoxlama məni. Ağrı qırış olub bitər üzündə, duam qibləgahım gedər üzündə, səni itirərsəm bu yer üzündə, bu yerin üstündə, saxlama məni.